Salam, axşamınız xeyir gənclər. Gəncəm efirdədir. Hər bir ailənin özünə məxsus formalaşmış adətləri var və biz gənclər də ailəmizin bizə aşıladığı dəyərlərlə cəmiyyətimizə faydalı fərd olmağa çalışırıq. Ailə cəmiyyətin təməl daşı hesab olunur. Ailə həm də milli dəyərlərin təcəssümü və daşıyıcısıdır. Ancaq biz ailə dəyərlərini qoruya bilirikmi? Bax, bu mövzu ətrafında bugün qonaqlarımızla birlikdə həm söhbət olacağıq, ancaq elə mövzumuzla bağlı araş sujetimiz var. Gəlin izləyək. Yaxşı ana, qalın geyinmişəm, narahat olma. Ailə bir dövlətdir və bu dövləti qorumaq isə valideynlərin üzərinə düşür. Belə düşünürəm ki, hər biriniz ailə daxilində kiçik də olsa belə münaqişələr yaşamısınız. Əsas olan odur ki, belə problemlərlə qarşılaşdığınız zaman fərdlər buna necə reaksiya verir? Ailə dəyərlərini qorumaq, ailə daxili münasibətləri ən mükəmməl şəkildə inkişaf etdirmək gələcək nəsil üçün mütləqdir. Mehribanlık saadettir, mehribanlık saadettir, saadeti yaşadalım. Ömrün şövkü mehabbetti, ömrün şövkü mehabbetti, mehabbeti yaşadalım. Ömrün şövkü mehabbettir, ömrün şövkü mehabbetti, mehabbeti yaşadalım. Ailə. Hər bir fərdin şəxsiyyət kimi formalaşmasında ailənin böyük rolu var. Ən başlıca, gəncin şəxsiyyət kimi formalaşması üçün sağlam düşüncəli ailənin olması mühümdür. Sağlam düşüncəli ailə dedikdə isə bir-birinə hörmətlə yanaşan, bir-birinə güvənən, hər hansı bir çətin vəziyyətdə bir-birini günahlandırmaq yerinə çıxış yolu tapan, ən böyük zərbələrdə belə yıxılmayan, ən başlıca gəncə düzgün tərbiyəni verən və sonra gəncə təhsil verən ailə nəzərdə tutulur. Ailənin möhkəmliyi ana və atadan çox asılıdır. Valideynlər nə qədər savadlı, tərbiyəli və nə qədər dünya görmüş olarsa, ailə bir o qədər sağlam olar və ailədə sağlam düşüncəli fərdlər yetişər. Lakin ən başda tərbiyə çox önəmlidir. Ataların yaxşı bir sözü var. Əzizim əziz, tərbiyəsi ondan əziz. Möhkəm ailənin olması üçün başqa bir vacib amil də gəlir və xərclərin məntiqli şəkildə idarə olunmasıdır. Xoşbəxtlik üçün maddiyyatın nə qədər önəmsiz olduğunu desək də, maddiyyat da vacibdir. Çünki ailələr çox zaman ən böyük sarsıntıları maddi cəhətdən alırlar və bir çox zaman da ailələrin dağılmasına belə səbəb ola bilir. Ailə dəyərlərinin güclü olmasının ən başlıca səbəbi də elə budur. Hər zaman bir yerdə olmağı bacarmaq, bir arada qala bilmək. Ailənin güclü olması üçün ailə fərdlərinin bir-birinə güvənməsi də vacibdir. Çünki ailədə güvən olmasa, hər hansı bir anlaşılmazlıqda ailə fərdləri hadisəni araşdırmadan çox rahat bir şəkildə bir-birlərini günahlandıracaq. Ailəni daha xoşbəxt etmək üçün onu sevgi ilə, qayğı ilə bəsləmək lazımdır. Ana və ata arasında nə qədər çox hörmət olarsa, bir o qədər də ailə bağları qüvvətli olar. Üstümüzdən keçdi külək, üstümüzdən keçdi külək, şən zarafat şirin kələk. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək külək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək külək. Dəyərlər hər daim öndə tutulmalıdır. Burada isə ən başlıca vəzifə valideynlərin üzərinə düşür. Gələcək nəsillərin necə bir dəyər qazanacağı bugünkü valideynlərdən asılıdır. Sujetimizi izlədiyi yerə heç vaxt itirmədən mövzumuzun müzakirəsinə başlayaq, çünki bugün ailə dəyərlərindən danışırıq. Bugünkü qonağımız Gəncə Şəhər Birləşmiş Xəstəxanasının psixoloqu Zahid Tağıyev. İkinci qonağımız isə Dilarə Abbaszadə, Gəncə Dövlət Universitetinin tələbəsi. Xoş gəlmisiniz. Elə ilk sualımızdan başlayaq ki, Zahid bəy, elə sualım sizə olacaq. Ailə tam olaraq nədir? Ailə iki fərqli psixologiyaya malik olan insanın bir araya gəlməsi və bir ömrə başlaması deməkdir. Bu, fərqli bir sferadır. Fərqli psixoloji halətləri özündə göstərən və bəzən nələrdəsə güzəşdə getməli olduğun və qarşı tərəfin addımları ilə addımlaya biləcəyin və belə demək mümkünsə, şablon da olsa, bu çox deyilmiş bir məsələdir, kiçik bir cəmiyyətdir, cəmiyyətin kiçik bir modelidir. Burada tərəflər təbii ki, dediyimiz kimi, tamamilə fərqli bir psixologiyadan, fərqli bir dünyadan gəlirlər və bunun üçün təbii ki, müxtəlif
problemlər də çıxa bilər, müxtəlif xoşa gələn hallar da ola bilər. Ailə bunların hamısını özündə ehtiva edən bir prosesdir. Belə deyə bilərəm. İlkin başlıqda bunu deyə bilərəm. Dilara xanım, bəs sizin üçün ailə tam olaraq nə ifadə edir? Belə desək, ailədən başlayır hər bir insanın faydalı bir fərd olması. İnsanın iç olaraq cəmiyyətə hazırlığı da ailədən başlayır. Ailə tərbiyəsindən, ailə dəyərlərindən başlayır. İnsan deyək ki, formalaşır ailədən. Əgər ailə həmin fərdi yaxşı formalaşdırarsa, o da gələcəkdə cəmiyyətə faydalı bir şəxs olaraq yetişər. Ancaq ailənin tam formalaşması üçün biz dedik ki, dəyərləri daha vacibdir onun üçün. Bax, elə mən sual vermək istəyərdim ki, ailə dəyərləri necə olmalıdır? Yəni, gənclər, müasir dövrdə gənclər ailə dəyərlərini sizcə necə göstərirlər, yəni necə yaşadırlar bunu? Burada iki məqamə diqqət yetirmək lazımdır. Birinci növbədə onu deyim ki, xüsusi olaraq hər bir ailənin özünün yazılmamış qayda qanunu var. Amma ümumilikdə biz ailə dəyərləri deyiriksə, öz toplum və etnik psixologiyamızı nəzərə almalıyıq. Çünki bu fərqli-fərqli millətlərdə fərqlilik göstərə bilər. Yəni, bizim üçün dəyər olan bir məsələ başqa bir millət üçün dəyər sayılmaya bilər və yaxud onların dəyərləri bizə yad ola bilər. Bizim ailə dəyərlərimizdə şərq ailə həyatında təbii ki, birinci növbədə qorunaqlılıq, məsələsi var. Ondan sonra ailənin sözü bütövlüyü, bir arada olması məsələsi var. Yəni, bizim gənc nəsil əgər ailə dəyərlərini tam qavramaq istəyirsə və özünü hazır hesab eləmək istəyirsə, bizim dövr qədimdən kitabələrimiz var, şərq kitabələri. Bu, Kəllə və Dimnədir, Qobusnamədir. Bunların hamısında şərq ailə həyatı modeli çox gözəl şəkildə vurğulanır, aşılanır. Ancaq ki, yəni, biz müasirləşirik, təbii ki, dünya dəyişir və düşüncələr də dəyişir. Hər bir ailəyə özünə məxsus şəkildə müxtəlif dəyərlər daxil ola bilir. Biz çox təəssüf ki, mənfi olaraq görə biləcəyimiz məsələlər, onlar bizə müraciət etmədən biz müdaxilə edə bilmərik. Ancaq onların özü üçün bu yaxşıdırsa, yəni qarşılıqlı olaraq, bunu onlar bir dəyər kimi qəbul edə bilər. Bizə yad ola bilər, ancaq onların özləri üçün yaxşıdırsa, biz müdaxilə edə bilmirik. Dilarə xanım, əslində dəyər dedikdə, təbii ki, bizim üçün xüsusi olan insanlar ailəmiz nəzərdə tuturuq. Yəni, biz onları dəyər dedikdə, dəyərli insan dedikdə ilk ağlımıza gələn həmin insanlar olur. Ümumiyyətlə, sizin bir gənc olaraq ailə dəyərləriniz necədir? Ailənizdə tam formalaşmış dəyərlər hansılardır? Bütün ailələr kimi, mənim ailəmdə də ən yaxşı formalaşmış ailə dəyərləri məncə hörmət və sevgidir. Bütün ailələr mənim fikrimcə hörmət, ilk olaraq hörmət üzərində, ikinci olaraq da sevgi üzərində qurulmalıdır. Niyə? Çünki hörmətsiz sevginin bir dəyəri yoxdur, belə deyə bilərik. Çünki insan adicə ailədən kənara çıxsa, dostlarımızla olsun, yoldaşlarımızla olsun, biz hörmət olmasa orada heç münasibətdən söz gedə bilməz. Ona görə də ilk olaraq mənim fikrimcə ailə hörmət üzərində qurulmalıdır, ikinci olaraq da sevgi üzərində. Dilarə xanım hörmətdən danışdı. Mən istəyirəm ki, sual verəm ki, bəs ailəni birləşdirən özünə məxsus dəyərlər olur ki, hər bir ailənin özünə məxsus adətləri olur. Bəs siz deyə bilərsinizmi ki, bir ailəni ortaq cəhəti, yəni ortaq dəyərləri hansılardır? Gəlin belə bir məsələni vurğulayım, psixoloji məqamını açın. Ailə elə bir dəyərdir ki, orada əgər tərəflər bir-biri ilə mübarizəyə daxil olursa, söhbət mübahisədən getmir. Mübahisə olmalıdır. Çünki bunu birazdan bu haqda danışarıq. Mübarizəyə girirsə əgər tərəflər bir-biri arasında, burada ailə bağları zəifdir deməkdir. Necə? Tutalım, deyək ki, əgər bir evin bəyi düşünürsə ki, mən tutalım, xanımımın dediyini eləsəm, onun dediyindən oturub dursam, deməli, mən öz, belə deyim, avtoritarlığımı, avtoritetimi aşağı salmış olacam və evdə mənim sözüm keçməyəcək və bu pis bir şeydir. Və yaxud xanım
Eğer hanım öz evinden çıkarken evinde değilirse, bir değilirse beş de sen diye. Yani bu mübarizeye dahil olmaktı. Aile aslında mübarizeye dahil olmak değil. Yani birbirinle mübarize aparmak değil. Birbiriyle bir yerde adımlamak demektir. Həqiqətən ailə mövzusu dərindir, maraqlıdır. Mövzumuza birazdan davam edəcək, çünki indi bizim fasiləmiz var. Keçid eləyək fasiləyə, sonra qaldığımız yerdən davam edərik. Bəli, fasilədən qayıtdıq və elə isə heç vaxt itirmədən müzakirələrimizə davam edək. Dilailə xanım, təbii ki, hər bir ailə üçün övlad fərqlidir və hər bir ailənin də özünə məxsus dəyərləri olduğu kimi fərqli-fərqli də övladları olur. Çünki hər kəs bir-birindən fərqlənir. Soruşmaq istəyərdim ki, ümumiyyətlə sizin ailədə sizi fərqli tutan nədir və digər gənclərdən fərqləndirən hansı xüsusiyyətlərinizdir ki, bunları valideynləriniz sizə aşılayıb? Valideynlərim əsasən mənə böyüyəndə də ən balaca vaxtından öyrədirdi ki, özləri eləyərək bunu öyrədir. Çünki mənim fikrimcə bir valideyn bir uşağına nə isə öyrədirsə, bunu ilk öncə özündə göstərməlidir. Uşaq görərək öyrənir, ona nəsihət eləyərək və yaxud da ki, filan şey eləmə deyərək öyrənə bilməz heç vaxt. Əgər valideyn ona yaxşı bir şey aşılamaq istəyirsə, birinci özündə bunu göstərməlidir, nümunəsi özü olmalıdır. Mənim valideynlərimdə də əsasən ən bariz cəhətlərindən biri odur ki, onlar əgər bir sözü deyiblərsə ki, eləyəcəm plan şeyi. Onun sözündən yəni dönməzdir. Onun da ki, yəni uşaqlıqdan belə görə-görə böyüdük deyə, mən də elə qardaşım da hər ikimiz bu cəhəti özümüzə aşıladıq. Artıq biz də böyüyəndə belə böyüdük ki, əgər sən bir sözü tutubsansə, o sözü deyibsənsə, həmin sözünü hər zaman tut və məsuliyyətli ol. Əslində elə uşaqlıqdan bizə hansı adətlər, dəyərlər öyrədilirsə, biz də böyüyəndə öz ailəmizə, öz övladlarımıza bu dəyərləri aşılayırıq. Ancaq bəzən elə olur ki, müasir dövrün ailələri ilə keçmiş dövrün ailələri arasında inanılmaz fərq olur. Buna indi biz qloballaşmanı misal göstərərik, texnologiyanı, inkişafını misal göstərə bilərik. Zahid bəy, soruşmaq istəyərdim ki, indiki ailələrlə müasir keçmiş olan ailələri nə fərqləndirir? Yəni, arasında bir fərq varmı? Və yaxud da ki, indiki dövrdə ailələrdə vəziyyət necədir? Təbii ki, hər bir dövrün öz qayda qanunu var. Və o, istər-istəməz cəmiyyətdə gedən proseslər ailə prosesinə də öz təsirini bağışlayır. Hı-hı. Bu, qaçınılmazdır. Bəli, texnologiyanın böyük bir əhəmiyyəti var. Müasirliyin böyük bir əhəmiyyəti var. Biz əslində belə bir müqayisəni aparmalıyıqmı, aparmamalıyıqmı bilmirəm. Nəyə görə? Çünki əgər keçmiş dövrün modelini bu dövrə gətirsək, haradasa nələrsə əski qala bilər və yaxud nəyisə eləmək daha çətin ola bilər. Biz keçmiş mütləq yaxşı idi demirik. Təbii ki, orada da çatmayan cəhətlər var idi. Orada da müxtəlif proseslər, hansı ki, uyğun deyildi insani dəyərlər baxımından. Ancaq ümumilikdə götürəndə bir ailənin ağırlığı məsələsi var idi. Ailə dəyərinin ağırlığı məsələsi. Təbii ki, bu keçmişdə daha, belə deyim, özünü daha qabarıq şəkildə göstərirdi. Ümumiyyətlə, iki insan bir-birindən hər dəfə, hər zaman gözləntiləri çox olanda təbii ki, o ailədə müəyyən problemlər olur. Çünki bəzən bu qadınlara da aiddir, kişilərə də aiddir. Qarşısındakı insandan olduğundan artığını olmasını istəyir və artıq şeyləri gözləyir. Bu da onlar arasındakı təbii ki, bəzi problemlərə gətirib çıxardır ki, bugünkü dövrdə bu da təbii ki, həmin ailələrin övladlarına müəyyən təsirləri göstərir. Dilara xanım, siz biraz əvvəl qeyd elədiniz ki, mən ailəmdə ümumiyyətlə hər hansı bir ailədə hörmətin, ikinci olaraq da sevginin olmağını önəmli bilirsiniz. Çünki siz də ailənizdə bunu görmüşsünüz. Əslində deyə bilərəm ki, qızlar, daha çox qızlar atalarına daha yaxındır. Çünki onların ilk qəhrəmanları, ilk sevgi gördüyü cins, əks cins olaraq atalarıdır ki, onları qəhrəmanı olaraq görür. Ümumiyyətlə soruşmaq istəyərdim ki, ata-qız münasibəti olaraq sizin münasibətiniz necədir? Və siz atanızdan daha çox nələri öyrənirsiniz? Ata-qız əlaqəmiz, münasibətimiz bir çox qızlar kimi qeyd elədiyiniz kimi aramız çox yaxşıdır.
Atamdan da en küçük vaxtımdan öğrendiğim şey kızına heç vaxt xətrinə dəyməmək, ona şahzade kimi davranmaq olub. Ki, məncə bütün atalar kızlarına belə davranmalıdır. Bunun da səbəbi oldu ki, bir çox kızlar gələcəkdə elə ailə quranda olsun, boşanma səbəbləri olsun. Məncə onların sevginin nə olduğunu bilməməsidir. Ən kiçik yaşlardan sevginin nə olduğunu bilməyərək elə böyüməsidir. Bu yaxında sosial şəbəkələrin birində belə bir yazı oxumuşdum. Bir atadan soruşurlar ki, gənc atadır, soruşurlar ki, niyə qızına bu qədər sevgi göstərirsən? Deyir, mən özüm ona indidən bu qədər sevgini verirəm ki, o çöldə sevgi axtarmasın. Bəlkə də ən yaxşı səbəbdir ki, bu biz elə ailəmizdən o sevgini götürək ki, çöldə həmin sevgini axtarmayaq. Zahid bəy, sizə belə bir sualım olacaq ki, keçmişdə işıqlar sönürdü, lampa yandırırdıq. Mənim yadımdadır ki, belə hal, yəqin ki, bizim də uşaqlığımızda, hər birimizin uşaqlığında başımıza gəlib və ətrafına toplaşardıq həmin lampanın. Ya müxtəlif oyunlar oynayardıq, ya da nənəmiz, babamız bizə nağıllar söyləyərdilər. Sizcə indiki gənclər, bax, bu mövzu ətrafında nə qədər şanslıdırlar? Çox yaxşı bir mövzuya toxundunuz. Əslində, biz bugün dediyiniz məsələlərin dəyəri bugün çox qalxır. Bəlkə də biz onu vaxtında yaşayanda daha çox qədrini bilməliyik. Bu günləri bilsəydik ki, belə günlər gələcək. Çünki bu gün artıq siz o bir araya yığışmağı deyirsiniz. Bəli. Ən adi qumla, torpaqla oynayan uşağı yadınıza salın. Bu gün elə bir vəziyyət gəlib ki, artıq valideynlər o uşağın qumla oynaması üçün psixoloji mərkəzlərə müraciət edirlər ki, orada kinestetik qumlar olur. Onunla oynasın. Amma biz təbii qumla oynamışıq, o nəslik. Və bizim hər zaman tövsiyələrimiz var ki, bir arada yemək yeyin. Ailə bir arada yemək yeməlidir. Və orada uşağa bir şəxsiyyət kimi yanaşın. Evə bir şey mi alınmalıdır? Uşaqdan da soruşun. Evə evlə bağlı nəsə var mı? Uşağa da deyin. Uyğun bir dildə. Onun başa düşək biləcəyi bir dildə deyin. Yəni, belə olanda uşaq özünü ailədə dəyərli hiss edir. Bəli, bu ailə dəyəridir. Ancaq indi çox təəssüf ki, əksər hallarda biz görürük ki, yəni, lazım olan, uşağı qoyaq kənara, lazım olan ünsiyyət yoxdur. Yəni, hərə öz otağında və telefonla məşğuldur, təbii ki. Və canlı ünsiyyəti, hətta ailə daxilində, canlı ünsiyyəti az yer verilir. Halbuki canlı ünsiyyətin əhəmiyyəti çox böyükdür və tərəfləri bir-birinə daha çox möhkəm bağlayır. Bir hekayəmdə vardım. Orada deyilirdi ki, evin otaqları böyüdükcə evdəki səmimiyyət və istilik azalır. Yəni, bir otağa siz hətta lampa deyirsiniz, mənim yadıma gəlir, biz gedirdik kəndə, kənd evlərində qışda belə bir hal olurdu. Bir otaqda peç yanırdı və hər kəs oradaydı. Və orada olan istilik, o evin istiliyi bu gündə gedirik, həmin istilik o divarlarda var. Söhbət o maddi istilikdən getmir, mənəvi istilikdən gedir. Oradakı gülüş səslərindən, oradakı səmimiyyətdən və bir-birinə daha möhkəm bağlanmaqdan. Yəni, biz nə deyirik? Ailə bir modeldir və uşaq üçün o model yəni, vacibdir. Əgər bu uşaq, bugün mən uşaq gəlir yanıma və uşağa bu cür vaxt ayırıram, qırnaq arası deyirəmsə, uşaq gəlir, mənim telefon əlimdədir və uşaq gəlir, nəsə demək istəyir, həm telefona baxıram, həm ona cavab verirəm. Bu, ondan vaxt keçirtmək deyil. Bu, ona lazım olan, belə deyim, mənəvi qidanı vermək deyil. Emosional qidanı vermək deyil və yaxud emosional ehtiyacını 3000 manatlıq telefondan ödəmək deyil. Emosional ehtiyac tamamilə başqadır. Ondan oyun oynamaqdır. Ondan vaxt keçirtməkdir. Və o vaxtı 15 dəqiqədən varsa, 15 dəqiqəm var sənə sərf edə biləcəyim. Bunu deməkdir. Ondan əgər oğlandırsa atalı güləşməkdir.
və yaxud bir yerdə çıxıb çörək almaqdır. Və yaxud futbol oynamaqdır. Yəni, və daha çox qərarları ona verə bilməkdir. Yəni, gəlir, soruşur ki, bunu necə edeyim? Soruşun ki, bəs səncə necə edəmək olar? Baxın, ailə dəyəri budur. Ona gələcəyi öyrətmək. Və ailə dəyəri qarşıdakının hansı, yəni tərəf müqabilinin hansı addımı atacağını, harada hansı addımı atacağını bilməkdir. Və bundan razılaşmaqdır. Çünki zaman keçir, hətta belə bir tədqiqat var. O tədqiqat göstərir ki, zaman keçdikcə belə bir test sualı da var idi, yəni psixologiyada. Video görüntü də verirlər və deyirlər ki, sizcə bunlardan hansı biri cütlüklərdən həyat yoldaşıdırlar. Biz o cütlükləri tapırdıq. Niyə? Çünki onlar zamanla bir-birinə bənzəyirlər. Həyat yoldaşları zamanla bir-birinə bənzəyir. Çünki əgər sən eyni qərarların arxasında gedirsənsə, köhnələrin çox gözəl bir sözü var, külüncü bir yerə vurursansa, orada narahat edə biləcək bir məsələnin olması ehtimalı çox aşağıdır. Yoxsa mən tamam başqa bir şeylər düşünüm, sən tamam başqa bir şeylər düşün və ailə üçün heç bir şey eləməyək, o ailənin təməli yerində deyil. O ailə nədəsə, haradasa qırılma nöqtələri yaşayacaq. Təbii, istənilən ailələrdə qırılma nöqtələri ola bilər. Amma onu aşa bilirsə, biz psixoloqlar bunu demirik ki, heç arada heç kimdən problem olmasın. Çünki çox gözəl iki söz var. Mən bunu deyim, bu söz həyat fəlsəfəsi qədər böyük sözlərdir. Birincisi, hər kəs, hər kəsin hər zaman hər şeyi ola bilməz. İki, yəni, elə ola bilməz ki, bir insanla bir insan arasında fikir ayrılığı olmasın. Yəni, bu, qeyri-səmimi bir haldır. Təbii ki. Çünki hər kəsin bir düşüncəsi var. Hər kəs ən azından nə varsa yəni, bir-birinə. İkinci söz isə, məsələ problemin olması deyil. O problemi aşa bilmə qabiliyyətinin olmasıdır. Və bunun üçün bir təcrübə qazanmaq məsələsi var. Ola bilər ki, bugün bir insan bir insana xətrinə deyə bilər. Ancaq o insan normalda nə üçün bağışlanır? Bir insan bir insanın xətrinə deyəndə, ümumiyyətlə, bütün münasibətlərdən gedir söhbət. Niyə bağışlanır? Nəyə əsasən bağışlanır sizcə? Bundan qabaq qazandığı xallar əsasında, pointlər deyim də, xallar əsasında bağışlanır. Yəni, bundan öncə yaxşı davranmışsansa, balansında yaxşı, belə deyim, keçmiş varsa, davranışlar varsa, o daha tez bağışlanır. Yox, əgər hamısını xərcləmişsənsə, daim bu narahatlıq olubsa, o artıq haradasa qırıqlıqlar görsənir orada. Ona görə də ilk evlənən vaxtı belə bir sual verirlər. Pis günündə də, yaxşı günündə də bir yerdə olmağa varsınızmı? Əgər təbii ki, hə demək asandır, amma əsas oldu ki, onun növbəti illərdə, gələcək ömür həyatında da o verdiyin sözü, hə cavabını doğrultmağa bacarasan. Ümumiyyətlə, artıq bir çox ailələrdə görmüşəm ki, bir-birlərinin sözləri bir-birlərinə xoş gəlmir və yaxud da ki, doğru bilir ki, doğru danışır, doğru bilir, ancaq sırf ona inat, sırf onun əksinə olsun deyə nələrsə yanlış eləməyə çalışırlar. Bilmirəm, ailə fikrini, ailə dəyərini, ümumiyyətlə, ailə ifadəsini doğru başa düşə bilmirlər. Bəlkə də ümumiyyətlə, bu da onların həmin ailəsindən gələn bir məqamdır ki, onlar da tam olaraq ailə nədir dərk eləmiyiblər, indiki ailələrində də onu tətbiq edə bilmirlər. Baxın, başda vurguladığım elə bu məsələ. Yəni, mübarizəyə girmə. Mübarizəyə girmə. Ailə, sənin tərəf müqabilin sənin rəqibin deyil. Sənin eyni çarxı fırladacağın insandır.
rəqiblərinə qarşı bir yerdə vuruşa biləcəyim bir insandır. Yəni sən əgər tərəf müqabilini rəqibin olaraq görürsənsə, o yəni orada ailə modelindən necə danışacaq? Yox, əgər mən bəyək dedim, külüncü bir yerə vuracamsa sözü və o cür ailələr görürük ki, həqiqətən irəli gedə bilir, həqiqətən nəsə əldə eləyə bilir. Əslində, ailədə hər bir fərd bir-birinə qarşı belə davranmalıdır. İstəyir bacı qardaş olsun, istəyir nənə-nəvə, istəyir baba-nəvə, ana və ata arasındakı əlaqə olsun ki, hər bir insan bir-birini başa düşməlidir. Bəzən elə olur ki, bir fikir bizirəndə biz deyirik ki, yox, biz bunun əksinə edəcəyik. Bir bax, bir düşün, bir fikirləş gör, bəlkə onun dediyi düzdür, bəlkə sən onun dediyi fikir üzərindən geçsən, sənin həyatın daha yaxşı olacaq, sən daha yaxşı, necə deyirək, qərarlar verə biləcəksən, bax, bu çox önəmlidir. Ancaq ailədə hər bir kəsin seçdiyi xüsusi bir insan olur ki, sən onunla dərdləşə bilirsən, sadəcə ona dərdini anlada bilirsən. Dilarə xanım, heç sizin ailənizdə, bax, siz ailənizdə, indi başa düşdük, atanı seç, digər ailə üzvlərinizdən ən çox kimlə dərdləşirsiniz? Yəni, bilirsiniz ki, bu insana dərdinizi anladanda o sizi başa düşəcək və düzgün istiqamətə yönləndirəcək. Mənim fikrimcə, hər bir ailədə bu şəxs, bu rolu ananın üstünə düşür. Hər kəs dərdini ilk olaraq gedir anaya deyir, anaya atır, anadan yol gözləyir ki, yol göstərsin. Hətta nəysə gizlədən də falan atadan deyir ki, birinci anaya deyirik, sonra ona ana düzəlişlər falan verir, o şəkildə atıya deyir. Hətta bəzən ört basıq deyir. Ancaq mən də bunun əksinə deyim, ümumiyyətlə, anamla heç bir şəxsi münasibətlə, ümumiyyətlə, şəxsi həyatla, hər hansı bir problemlə bağlı heç bir müzakirəmiz olmur. Mən daha çox bacıma deyirəm, ümumiyyətlə, hər hansı bir problemim olanda və yaxud da ki, xoş anım olanda və yaxud da ki, çıxılmaz anım olanda ilk gedəcəyim şəxs odur ki, mən bilirəm ki, maddi mənəvi olaraq hər zaman mənə dəstəkdir və o sakitləşdirir kimisə, valideynlərimi. Eynən, anama qarşı heç vaxt o səmimiliyi yarada bilmirəm ki, aramda nəyimsə deyim, həmişə fikirləşirəm ki, bu mənə zid olacaq, nəsə deyəcək, bacıma desəm, mən səhv deyəsəm, bilirəm ki, o mənim arxamda demişə, o aşılayıb mənə, ümumiyyətlə, bütün sevginə, həmişə onda görmüşəm. Əslində bu fərqlidir. Şəxsə, ana roludur da. Bizdə də o anadır. Ki, nəyisə səhv eləyəndə, nəyisə bacarmayanda və yaxud da ki, nəyisə kədərlənəndə və yaxud da ki, heç başlamayıb bacara bilməyəcəyini düşünəndə anaya qaçıram, özümdən götürürəm. Yəni, şimdi çox ailədə yəqin ki, ana olar və yaxud da bacı da ola bilər, oğlanlarda sizin bəlkə qardaş da ola bilər. Hər kəsdə fərqli olar da, ancaq birinci mən də anaya qaçıram, deyirəm ki, məsələn, bacararam səncə. Onun o hə deməyi elə hər şeyə bəs eləyir ki, mamam dedisə ki, bacaracaqsan, pis olar. Yəni, o iş mənim üçün həll olur. Əslində, hər kəsin ona doğru yol göstərə biləcəyini düşündüyü bir insan olur evdə ailə üzvlərindən deyim. Ancaq belə olmalıdır ki, bütün ailə üzvlərini özünə dəyərli olaraq görməzsən, də cəhətdən dəyərli olaraq görməzsən, sən öz fikirlərini, problemlərini tam şəkildə hər birinə deməyi bacarmalısan. Onlar da onu aşılamalıdır ki, ümumiyyətlə, hər hansısa bir problemi olanda mən qardaşı olaraq və yaxud atası, anası, bacısı olaraq sözünü deyə bilsin. Mövzumuz düşünürəm ki, maraqlı davam edir, ancaq indi bizim fasiləmiz var. Keçid eləyə fasiləmizdən sonra qaldığımız yerdən davam edərik. Bəli, qısa fasilədən qayıtdıq, söhbətimizə qaldığımız yerdən davam edirik. Valideyn-övlad münasibətinə toxunmuşduq. Mən istəyirəm, Zahid bəy, sizə sual verim ki, bax, valideyn-övlad münasibəti bir ailədə nə dərəcədə önəmlidir? Biz bir insan yetişdiririk, bir insan böyüdür. Hər zaman psixoloqların tövsiyə elədiyi bir məqam var. Tövsiyə eləyir ki, siz hazır olanda övlad sahibi olun. Əgər sən valideyn olmağa hazır deyilsənsə, bu da ailə üçün vacib bir məqamdır. Çünki çox-çox-çox-çox, yəni bir cütlüklər görürük ki, heç ailə həyatına adaptasiya olmamış uşaq sahibi olmağa namizəddirlər. Niyə? Çünki uşaq böyütmək, siz keçmiş ailə modellərindən danışdınız. Keçmişdə, tamam, ailə modellərində sağlam uşaqlar böyüyürdü. Hətta bizə sual vermişdilər o vaxt ki, niyə o vaxt
uşaq, ailələr çox uşaqlıdır, indi az uşaqlıdır. Bunun bir çox, yəni iqtisadi səbəbləri ola bilər, maddi səbəbləri, yəni ondan sonra insanların sağlamlığı məsələsi ola bilər. Ancaq bir səbəb də budur, yəni razılaşma məsələsi. Deyək ki, o dövrdə uşaqlar bir arada böyüyə bilirdilər. Və deyək ki, biraz iqtisadi cəhətdən zəif olsalar da, bir-birinin paltarınla böyüyə bilirdilər. Və yaxud böyük uşaq, balaca uşağı böyüdə bilirdi. Ancaq indi tamamilə başqadır. Və indi hər bir valideyn, o vaxtı da elə idi, hər bir valideyn istəyər ki, onun övladı faydalı olsun. Düzdür, bunu müxtəlif şaxələrdən istəyən ola bilər. İstəyən ola bilər ki, kiməsə göstəriş olsun, bax, mənim uşağım, mənim övladım filan kəsdir. İstəyən olar ki, öz üçün, mənim, məsəl üçün, eləyə bilmədiklərim uşağım eləyir. Mən həkim olmaq istəmişəm, amma ola bilmədim, qoy uşağım oxusun, həkim olsun. Amma ən əsası, övladın özü üçün, yaxşı olması üçün, özünə yaxşı olması üçün ona nələrsə ötürə bilməkdir. Çünki o sabahsı gün öz həyat yoluna cızacaq. Bəlkə bizə ehtiyac duyacaq, bəlkə duymayacaq. Amma özü bir yol gedəcək. Siz çox düzgün qeyd elədiniz ki, ailələr də bəzən öz uşaqlarını hər hansı bir sahəyə yönləndirməlidirlər. İstəyir rəsim sahəsi olsun, musiqi ola bilər bu və yaxud da ki, başqa incə sənətlə bağlı olan sahələr ola bilər ki, bu da gələcəkdə həmin uşağının artıq gənc olduğu müddətdə istedadlı biri olmağına gətirib çıxara bilir. Bax, elə indi də istedadlı gəncimizlə bağlı sujetimiz var. Görək müxbirimiz bugün bizə hansı istedadlı gənci tanıdacaq. Bugün sizə uşaqlıqdan sadəcə mürəbbi pərəstiş etməsi ilə gənc milyonçu olan Fraser Doherty-dən danışacağım. Nənəsindən ona xüsusi bir şey bişirməyə xahiş etməkdən yoruldu və bir gün oğlan özü yemək hazırlamağa qərar verdi. 14 yaşında qurduğu Super Jam adlı şəxsi şirkətinin sahibidir. Gənc Doherty valideynlərin mətbəxində mürəbbi məhsulları hazırlayırdı. Beləliklə, nənəsinin mürəbbi hazırlamaq prosesinə həvəsli olan Fraser nənəsinin bölüşdüyü reseptlərlə cem bişirməyə başladı. Daha sonra gənc şəkərdən istifadə etmədən meyvələrdən cem hazırlamaq üçün öz texnologiyasını inkişaf etdirdi. Brendi yaratdıqdan və öz reseptlərini təkmilləşdirdikdən sonra Fraser əsas supermarketlə şəbəkəsi Waitrose üçün ən gənc təchizatçı oldu. Super Jam hazırda dünya üzrə 2000-dən çox supermarketi təchiz edir. Həmişə öz biznesinin olmasını istəyib, hətta 8 yaşında belə biznes arzusunda idi. Onun ilk biznes ideyası məktəbdə satış üçün tort və çörək bişirmək olub. Sonra Doherty mürəbbi ilə maraqlanmağa başladı, çünki çörək bişirmək üçün dadlı içlik lazım idi. Müsahibələrin birində bunları demişdi. Nənəmdən xahiş etdim ki, mənə cem hazırlamağı öyrətsin və öz reseplərinin sirlərini bölüşsün. Mürəbbə istehsalı texnologiyasını yerləmək üçün mən bütün günü mətbəxtdən nənəm ilə birlikdə ləzzətli desert hazırlamağın bütün incəliklərini öyrənirdim. Mürəbbənin ilk alıcıları tanışlar və qonşular olmuşdu. Daha sonra məhsul fermer bazarlarına və kiçik mağazalara da daxil oldu. Məhsula tələbat çoxaldı və Fraser istehsalı genişləndirməyə məcbur oldu. Sifarişlər sabit sürətlə artdı və gənc Doherty bir kulinariya fabriki icarəyə götürdü. Artıq işini tək çatdıra bilməyən Fraser özünə işçi komandası yığdı. Məlumdur ki, şirkətinin gəliri 1 milyonu keçən Fraser xeyriyyə layihələrini fəal şəkildə dəstəkləyib və dəstəkləməkdə davam edir. Belə ki, o, tənha qocalar üçün çay süfrələri təşkil edən The Super Jam Tea Parties təşkilatının yaradıcısıdır. Bundan əlavə, Doherty jurnal məqalələri və kitabları nəşr edib. 2010-cu ildə o ilk kitabı The Super Jam Cookbook-u nəşr etdi. Bu kitabda mürəbbə, peçeniya və desertlər üçün reseptlər var.
Doherty'nin ikinci kitabı Super Business 2011-ci ildə nəşr olunub və həmin kitab öz biznesini necə qurmalı və onu necə işlətməli mövzusuna həsr olunub. Ümumiyyətlə, Fraser əmindir ki, uşaqlarda biznesə marağın inkişaf etdirilməsi üçün onu stimullaşdırmaq lazımdır. Onlara uğurlu iş adamları ilə maraqlı görüşlər, maraqlı hekayələr və uğur nümunələri lazımdır. Fraser gənclərə qorxmamağı, utanmamağı və heç bir halda öz maraqlı fikirlərini gizlətməməyi tövsiyə edir. Şans və işin düzgün birləşməsi ilə onlar mütləq hər şeyi bacaracaqlar. Sujetimizi izlədik. Maraqlı sujet üçün müxbirimiz Sona Əliyevaya təşəkkür edirik. Dilarə xanım, əslində ailəmizlə doğru bağ qurmaq üçün onlarla daha yaxın olmaq və bir-birimizə problemlərimizi və yaxud da ki, xoş xatirələrimizi danışmaq üçün ən yaxşı vasitələrdən biri də təbii ki, onlarla səyahət eləmək, fərqli-fərqli yerləri onlarla bir yerdə kəşf eləməkdir. Ümumiyyətlə soruşmaq istəyirəm ki, siz valideyninizlə tez-tez səyahət edirsinizmi? Etsəniz hara edirsiniz və bu səyahətlər zamanı ən xoş xatirələriniz hansılar olub? İstəyərdim ki, bizə danışasınız. Belə deyim də, mən fikrimcə ailə ilə keçirilən ən xoş xatirə onların ilə həmişə birlikdə olduğumuz vaxtdır. Əgər biz birlikdə isə, birlikdə şənləniriksə, xoş vaxt keçiririksə, bunun elə özü ən xoş xatirə sayıla bilər mənim fikrimcə. Ümumiyyətlə, ailəniz sizin istəklərinizlə razılaşırmı və yaxud da ki, razılaşmadığı zamanlarda siz öz iradınızı və yaxud da ki, öz mövqeyinizi necə bildirirsiniz onlara? Belə deyim də, istər mənim istəklərim olsun, istərsə də ailə fərdlərinin istəkləri olsun. Biz onları birlikdə həll eləməyə çalışırıq. Elə, çünki mənim fikrimcə də ailə sözünün də elə mənası da buna gəlir ki, biz birlik olmalıyıq. İstər problemlərimiz, istəklərimiz, etirazlarımız, münaqişələrimiz, hər birini bunu birlikdə həll eləməyə çalışmalıyıq və birlikdə fikir irəli sürməliyik. Çünki bir insanın fikrindən irəli getmək o qədər də asan iş deyil. Ancaq birlikdə yeni fikirlər irəli sürməklə inkişaf eləyə bilərik. Acı dünyadan götürək də yeni texnologiyalar çıxır, yeni şeylər kəşf olunur. Ancaq bunu yeni, eyni fikirlərlə, eyni insanın ağlı ilə geçsək, yeni-yeni şeylər kəşf oluna bilməz. Ancaq yeni çalarlıqda, yeni rəngarəng fikirlər ortaya qoyulur, yeni texnologiyalar da yaranır. Ailə dilə məncə belə davam eləməlidir. Bəs sizin ətrafınızdakı gənclərin də ailə vəziyyəti bizim üçün maraqlıdır ki, ümumiyyətlə onlar da sizin kimi şanslı gənclərdən hesab oluna bilərmi ki, onlar da müəyyən problemlərini və yaxud da ki, istəklərini rahat şəkildə ailələrinə bildirə bilirlər? Hər cəmiyyətdə bunu görə bilərik ki, bu iki cür ola bilər də. Yəni, dəqiq fikir irəli sürə bilmərik ki, hər kəs ailəsi ilə bağları yaxşı olacaq ya da ki, pis olacaq. Yəni, bu fərqlidir. Tək yönlü bir cavab deyə bilmərəm ki, yalnızca hər biri ailəsi ilə bölüşür və yaxud da ki, bölüşmür. Bu iki yerə bölünür. Bu, həqiqətən də belədir. Bəzən də iki fərqli xarakterli insan gəlirlər, ailə həyatı qururlar və baxırsan ki, artıq aralarında anlaşılmazlıqlar yaranır bunların və Zahid bəy, deyə bilərsinizmi ki, onlar bu anlaşılmazlıqlara necə son qoya bilərlər? Bax, bütün bu problemlərin ötəsində necə gələ bilərlər? Çox belə hallar var. Yəni, burada ünsiyyət xətaları özünü göstərir, burada mədəni fərqlilikler özünü göstərə bilir. Burada tərəflərdən hər ikisinin və yaxud hər hansı birinin öz ailələrinin müdaxilələri ola bilir və yaxud belə deyim də təhsil, mədəni, düşüncə fərqlilikləri ola bilir. Bunlar çoxdur. Bunun fərqinə varmaq lazımdır. Çünki belə deyim, əgər İnsan insanla doğru şəkildə ünsiyyət qura bilmirsə, yəni bir tərəf həmişə onun deyəcəklərini bastırırsa və yaxud o özü, xüsusilə bizim toplumda bu xanımlarda daha çox baş verir. Yəni o xanım ona pis təsir edən məsələləri dilə gətirə bilmirsə, dilə gətirəcəyi təqdirdə hər hansı bir narahatlıq yaranacağından qorxursa və yaxud mənasız olduğunu düşünürsə bunu dilə gətirməyin. Belə olan hallarda ünsiyyət qurulmur deməkdir. Ailənin ən gözəl modeli ondan ibarətdir ki, daha doğrusu ailə modelində ən yaxşı tərəflərdən biri odur ki,
sen karşı insana, karşındaki insana fikrini çatdıra bilirsin. Fikir çatdırmağın müxtəlif yolları var. Sen dava da döyə bilirsin, sen sakit deyib eşidilmeyə də bilirsin. Yox. Yani bu ünsiyyəti təmin eləmək vacibdir. Ailə quranlar arasında təbii ki, fərqlilikler olacaq. Hətta bu belə önəm daşıyır. Yani tərəflərdən biri evin balaca uşağı olubsa, biri böyük uşağı olubsa, bu belə fərqlilik göstərir. Və yaxud hər ikisi evin balacası olubsa, bu belə fərqlilik göstərir. Yani deyək ki, misal üçün, bu belədir deyə bir qayda yoxdur. Dünyada elə bir terapiya var ki, orada modelləmə var. Orada tutalım, kızın və yaxud oğlanın anası, atası birləşdirici olaraq göstərilir. Yəni, olsa əgər, birləşdirici olaraq rol oynaya bilərlər. Yəni, yumuşaldan və problemin həllinə yönəldən, nəticə yönümlü. Ancaq biri də var ki, bunu biz az-az gördük. Daha çox alovlandırmağa meyilləndirən daha çoxdur. Düzdür, bu gənclər arasında da var. Gənclər arasında da var ki, yəni, sırf onunla bağlı deyək ki, hətta analar, valideynlər, övladların problemini həll eləməyə çalışırlar. Amma gənclər bunu qəbul eləmir. Çünki gənclərin ona baxış tərzi tamam fərqlidir. Problem oradan da qaynaqlana bilər. Yəni, istənilən halda bu fərdi xarakter daşıyır. Yəni, çünki hər kəsin fərqli dünya görüşü var. Bəzən bizə gəlib soruşurlar ki, nə üçün belə edirlər axı? Onu da deyirik, siz təsəvvür edin ki, o özü də indiyənə qədər nələrsə yaşayıb, hansısa hadisələrdən qurtulub, hansısa hadisələrlə qarşılaşıb, hansısa insanlarla bir arada olub və onda olan inanclar mexanizmi hər zaman işləyir. Gözəl qurulan ailə dəyərlərinin sonunda təbii ki, cəmiyyətə faydalı gənc yetişir. Artıq verilişimizin son dəqiqələrindəyik. Dilara xanım, son olaraq bu mövzu ilə bağlı gənclərimizə nə demək istəyərdiniz? Onu demək istəyərdim ki, fikrimizə gələcəyimiz elə gənclərimizin üzərində qurulur. Ailə dəyərlərimiz də elə bunlardan bağlıdır ki, İndiki gənclər gələcəyin qurulacaq ailələrinin təməlləridir. Əgər gənclərimizi indiki ailələri yaxşı yetişdirsə, onlar da öz ailələrində bunu əks elətdirəcək. Çox sağ olun. Sait Bey, son olaraq sizin gənclərimizə bu mövzu ilə bağlı, nəinki gənclərimizə, ailələrimizə bu mövzu ilə bağlı tövsiyələriniz necə olardı? Bu mövzu ilə bağlı tövsiyəm odur ki, bəzən bizdən soruşurlar ki, yəni bilirsiniz də psixoloji seanslarda, psixoloji terapiyalarda evlilik öncəsi terapiyalarda var. Bəzən soruşurlar ki, biz əgər ora gəlsək və bir-birimizə uyğun olmadığımızı eşitsək, bizi ayıracaqsınız bir-birimizdən? Yox. Mən tövsiyə edərdim ki, əgər bir çətinlik varsa, psixoloji seanslara da daxil ola bilərlər. Psixoloji seanslar nəyi təmin edir? Sizin hər hansı bir uyğunluq olmayan tərəflər varsa, onları sizə göstərir və onların üzərində işləməyinizə tövsiyə edə bilər. O ki, qaldı, ailə qurarkən özlərini hazır hiss eləsinlər. Birinci növbədə, məncə, ailə quranda hər bir tərəf bunu düşünməlidir. Mən yeni bir sferiyə daxil oluram. Bu daxil olacağım yeni sfera, böyük məsuliyyətlər tələb eləyən bir sferadır. Bu sferada mən ömrümün axırına qədər yaşayacağım və əlimdən gələnin ən yaxşısını eləməliyəm. Burada mənim çətinliklərim olacaq. Mən burada səbir və dözüm göstərməliyəm. Söhbət burada səbir və dözüm dedikdə, bunu açıqlamalıyam. Səbir və dözüm dedikdə burada. Yəni, çox böyük məsuliyyətlərim olacaq və mən buna hazıram mı? Bu sualı özlərinə versinlər. Hazıramsa, tamamdır.
Bir insan gələcəklə bağlı addımlar atırsa, təbii ki, addımlarını doğru atmalı və gələcəkdə özlərini fikirləşdiyi kimi gələcəkdə yetişdirəcəkləri fərdləri də düzgün böyütmək üçün düzgün psixologiyada olmalıdırlar. Ailə dəyərlərini qorumaq cəmiyyətimizin özünə məxsus dəyərlərini sabaha daşımaqdır. Gələcəyə inamlı və faydalı gənc yetişdirmək üçün ailə dəyərlərinin düzgün qorulması mütləqdir. Sonda unutmayaq ki, ailə hər bir insan üçün dəyərlidir və bu dəyərli əmanəti qorumaq bizim bir ömür boyu borcumuzdur. Ailənizə yaxşı baxın və xoşbəxt olun, çünki ailə xoşbəxtdirsə, insan da xoşbəxtdir. Bugünlük bizdən bu qədər. Sağ olun, salamat qalın.